Salam, xoş gördük sizlər əziz tamaşaçılar. Aranan kəpəzə verilişinin növbəti sayında sizinlə birlikdə bələdiyyələrin fəaliyyətlərini tənzimləyən normativ hüquqi aktlar barəsində müzakirəmizə başlayırıq. Xatırladım ki, Azərbaycan Respublikasında yerli öz idarəetmə qurumları olaraq bələdiyyələr 1999-cu ildən dekabrın 12-sində keçirilən ümumrespublika seçkiləri nəticəsində formalaşdırılmışdı. Və həmin vaxtdan etibarən bələdiyyələrin fəaliyyətinin hüquqi əsasları bir sıra qanunvericilik aktları və normativ hüquqi aktlarla tənzimlənməyə başlanmışdı. Əsas hüquqi tənzimlənmə Azərbaycan Respublikası Konstitusiyasının 142-ci maddəsinin birinci bəndinə əsasən yerli idarə etmənin əsas qurumu olaraq bələdiyyələr tanınmışdı. Və bələdiyyə seçkilərindən sonra Azərbaycan Respublikasında fəaliyyət göstərən bələdiyyələr onların fəaliyyətinin tənzimlənməsi üçün bir sıra hüquqi normativ aktlar qəbul edilmişdir. Əsas akt olaraq bələdiyyələrin statusu haqqında Azərbaycan Respublikasının qanunu, bundan sonra bələdiyyələrin maliyyə əsasları, bələdiyyələrin fəaliyyətini tənzimləyən digər hüquqi normativ aktlar qəbul edilmişdir Milli Məclis tərəfindən və əsas olaraq Azərbaycan Respublikasının beynəlxalq konvensiyalara qoşulması, yerli öz idarə etmə haqqında beynəlxalq qaydaları da ratifikasiya edərək qəbul etməsi məhz bələdiyyələrin fəaliyyətinin tənzimlənməsində prioritet istiqamət olaraq ən əsas qəbul olunan hüquqi normativ aktlarla da tənzimləməyə başlanmışdı. Xatırladım ki, Azərbaycan Respublikasının 2001-ci ildən etibarən Avropa Şurasının yerli və regional hakimiyyətlər konqresinə qəbul olunması nəticəsində burada olan əsas normativ hüquqi akt kimi yerli özündarə barədə Avropa xartiyası ratifikasiya edildikdən sonra biz bu barədə əvvəlki verilişlərimizdə də əziz tamaşaçılar sizə məlumat vermişik və bununla da həmin xartiyanın 18 maddədən ibarət olan həmin xartiyanın bir sıra müddəaları məhz Azərbaycan Respublikası tərəfindən də bir öhdəlik olaraq götürülmüşdü. Bugün xeyli müddət keçməsinə baxmayaraq, hər müvafiq olaraq 5 il müddətində seçilən bələdiyyələrin fəaliyyətinin təkmilləşdirilməsi istiqamətində həm yeni strukturlar, həm də qanunvericilik bazası tədricən inkişaf etdirilir, təkmilləşdirilir və müvafiq olaraq müasir standartlara və müasir tələblərə cavab vermə səviyyəsinə gətirilir. Bu baxımdan, bugünkü verilişimizdə biz Azərbaycan Respublikasında fəaliyyət göstərən yerli özündarə qurumları olaraq bələdiyyələrin fəaliyyətinin mühüm bir sahəsinə, yəni normativ hüquqi aktların, o cümlədən bələdiyyə fəaliyyətlərini tənzimləyən digər qanunvericilik aktlarının müzakirəsini aparacaq. Və bununla yanaşı, əsasən diqqətinizə çatdırım ki, ən son dəyişiklik olaraq bu il iyun ayının 4-də Milli Məclisdə Yerli Məsələlər Komissiyası, hansı ki, bələdiyyələrlə bağlı olan normativ hüquqi aktlara birbaşa cavabdeh olan, demək, Regional Məsələlər Komissiyasının növbəti iclasında Azərbaycan Respublikasında fəaliyyət göstərən bələdiyyələrin status haqqında qanuna və o cümlədən digər normativ aktlara edilən dəyişikliklərlə bağlı təkliflər verilmişdi. Həm də bu təkliflər içərisində o cümlədən Milli Məclis deputatlarının statusu haqqında da qanuna dəyişiklik edilməsi məsələsi var. Gündəmdə Azərbaycan Respublikası Konstitusiyasının, demək, Azərbaycan Respublikasının 1996-cı il 17 may tarixli 74 nömrəli qanuna edilmiş Azərbaycan Respublikasının Milli Məclisinin dəyişiklik edilməsi haqqında Azərbaycan Respublikasının, demək, Milli Məclisin daxili nizamnaməsində edilən dəyişiklik haqqında Azərbaycan Respublikası qanununun 27 noyabr tarixli 1336 saylı qanunun icrası ilə əlaqədardır. Bu dəyişikliklər o cümlədən bələdiyyələrin statusunda ediləcək dəyişikliklər barədə, demək, qanun layihəsi bir təklif formasında irəli sürülmüşdü ki, təklif formasında verilən qanunvericilik aktının 10.1 maddəsinə əsasən müvafiq icra hakimiyyətləri
və o cümlədən bələdiyyə üzvləri və qulluqçuların peşəkar səviyyəsinin artırılması ilə əlaqədar xarici dövlətlərin yerli özünüdarətmə orqanları, onların assosiasiyaları və ixtisaslaşdırılmış təşkilatları ilə təcrübə mübadiləsini təşkil edir punkti ilə yeni bir sahə salınmışdır. Yəni bu sahədə yəni bir ikinci cümlə kimi qanuna əlavə edilməsi nəzərdə tutulur. Əgər Milli Məclisin növbəti saylarında, yəni bu dəyişiklik həyata qəbul edildikdən sonra bələdiyyələrin həm qonşu dövlətlərinin, həm də tutaq ki Avropa və uzaq digər ölkələrin təcrübəsini öyrənmək üçün təcrübə mübadiləsi qarşılıqlı şəkildə təcrübə mübadiləsi, o cümlədən bələdiyyə üzvlərinin və qulluqçularının həmin ölkələrin təcrübəsini öyrənmək üçün mübadilə səfərlərinin edilməsi məqsədə müvafiq hesab ediləcəkdir. Biz hal-hazırda studiyamıza qonaq dəvət etmişik. Studiyamızın qonağı Yevlax rayonunun Havarlı bələdiyyəsinin sədr müavini Avtandil Hüseynovdur. Avtandil müəllim, xoş gəlmisiniz studiyamıza. Verilişimizin giriş hissəsində bələdiyyələrin normativ hüquq aktları ilə bağlı tamaşaçılarımıza məlumat verdik. İndi biz sizin bələdiyyə haqqında söhbətimizi davam elətdirək. Bələdiyyənizdə mövcud vəziyyətlə bağlı, o cümlədən Havarlının yerləşdiyi mövqe, əhalisi, məşğuliyyəti, bələdiyyənizin ərazisi barədə tamaşaçılarımıza qısa şəkildə məlumat verin, sonra mövzumuzu yenə də sizinlə birgə davam elətdirəcəyik. Buyurun. Bu günləri Yevlax rayonunun Havarlı bələdiyyəsinin Yevlax rayonundan Ucqar kəndidir. Mingəçevirə yaxın ərazidə yerləşmişdi. 3000-ə yaxın əhalisi var Havarlı bələdiyyəsinin. İki kənd əhatə eləyir, eləmi? Havarlı və Əkşəm. Havarlı ilə elə bil ki, Əkşəm kəndini əhatə eləyir. O ikisi bir yerdə haradasa 7000-ə yaxındır. Əhalisi. Əvvəl 1999-cu ildən olaraq fəaliyyət göstərirdi, düzdürmü? Bələdiyyə 1999-cu ildən, məsəl üçün, hökumətimiz tərəfindən özəl bir qurum kimi fəaliyyətə başlayandan... Yerli özündarə, yerli hakimiyyət orqanı dəsində. Yerli özündarə, idarə etmə quruluşu yaranandan bəri, yəni o Havarlı bələdiyyəsi yaranmışdı. Müəyyən ərazilərimiz, də formalaşan işlərimiz, bələdiyyənin gördüyü işlər barədə, məsələn, müəyyən çətinliklərimiz də olub. Bu günlərimdə hal-hazırda, məsələn, müəyyən görəcəyimiz işlərimiz də var, gördüyümüz işlərimiz də var. Onlara toxunacağıq. Əvvəlcə, bələdiyyənin strukturu haqqında deyin. Bələdiyyə üzvləri nə qədərdir, komissiyalarınız hansıdır? 9 nəfərdən ibarətdir, qurum yaranmışdı. Onlardan, məsəl üçün, vəzifə bölgüləri, üzvləri arasında vəzifə bölgüləri də var. Qulluqçuları da, məsəl üçün, təşkil. Neçə bələdiyyə qulluqçunuz var? Haradasa 4 nəfər bələdiyyə qulluqçumuz var. 4 nəfər bələdiyyə qulluqçumuzdur. Bir də üzvlərimizdir. 9 nəfər bələdiyyə üzvümüz var, onlarla fəaliyyət göstəririk ərazimizdə. Təsərrüfat. Təsərrüfat sahələrimizdə bələdiyyə, Havarlı bələdiyyəsinin təsərrüfat sahələrində əhalimizin məşğuliyyəti, torpaqlarımızın, məsəl üçün, əkilməsi, kənd təsərrüfatı məhsuldarlığıdır. Bir də maldarlıqla, məsəl üçün, istifadə olunur. Əkinçilikdir, maldarlıqdır. Bu ərazimizdə torpağımız tam şəkildə münbit olmağına baxmayaraq, yəni pay torpaqlarımızdır, bir də icarəyə verdiyimiz torpaqlarımızdır, bir də həyətyanı torpaqlardır ki, əhalinin, məsəl üçün, o sahələrdə fəaliyyəti əkinçilikdir, maldarlıqdır. Müəyyən bir sahələrimiz adımızda var ki, məsəl üçün, çollu örüşdüyü, bunlar da maldarlığın
örüşünə verilibdir. Əhalinin istifadəsində. Əhalinin istifadəsində, ümumi istifadəsindədir. Və oradan bələdiyyənin büdcəsinə gəlir-gəlmir. Xeyr, oradan ümumi örüş sahəsindən əhaliyə təmanlansız verilib, oradan istifadə edilir. Nə qədər sahədir? Haradasa orada 180 hektara yaxın sahədir ki, məsələn, oradan əhalimiz örüş yeri kimi istifadə edir. Örüş yeri kimi oradan istifadə edirlər. Bəs əkin, icarəyə verdiyiniz torpaqlar? Haradasa əkinimiz, məsələn, icarəyə verdiyimiz torpaqlardır, əhaliyə verdiyimiz torpaq sahələridir, bir də əhaliyə verilən pay torpaq sahələridir. Bir də həyətyanı sahələrdir ki, buradan da məsələn, torpaq vergiləri alırıq. İcarəyə götürülmüş torpaq sahələrinin də icarə vergiləri alırıq. Aydındır. Avtomobil müəllim, məlumatınız var ki, bələdiyyənin maliyyəsinin əsasları haqqında Azərbaycan Respublikası qanununa əsasən bələdiyyələrin yerli büdcənin formalaşdırılmasında bələdiyyənin əsas gəlir mənbələrinin istiqamətləri göstərilibdir. Fiziki şəxslərdən yığılan torpaq və əmlak vergisidir, elədirmi? Bəli. Sonra? İcarə torpaq sahələridir. İcarə torpaq sahələridir. Pay torpaq sahələridir. Tikinti materiallarından alınan vergilərdir, mehmanxana rüsumlarıdır. Yəni, bunlar sizdə yoxdur. Bizim ərazimizdə yəni o sayılan şeylər yoxdur bu günlərin. Yalnız torpaq vergisi yoxdur. Bizdə torpaq vergisidir, icarə vergilərdir. Yəni, bizdə əsaslı, məsəl üçün, obyekt sahələrimiz yoxdur. Biz ancaq, məsələn, təsərrüfatımızın vergilərindən bəhrələnirik. Bir də ki, məsələn, dövlətimizin bizə aydığı dotasiyadan, məsələn, ildə bir dəfə dotasiya... Nə qədər alır dotasiya? Bu günlərim hal-hazırda 2000 manat, məsələn, dədirik. Ondan da müəyyən işlər, məsələn, görürük. Əmək haqqıya da veririk. Yəni, ondan müəyyən bir işlərdə kəndimizin, məsələn, abadlığına da, başqa sahələrinə deyil, ayrı oradan işlərimizi görürük. Ki, yəni, əhalinin təkliflərini nəzərə alaraq kəndimizdə yollarımızın, başqa problemlərimizin... Kənd daxili yollarımızın. Kənd daxili yollarımızın, məsələn, bərpasından ötəri müəyyən işlər görürük orada. Amma hər halda qəbul edərsiniz ki, təbii ki, dotasiyanın məbləği həddən artıq azdır. Yəni, bu bələdiyyələrin təbii ki, fəaliyyətinin tam tənzimlənməsi üçün kifayət etmir, yetərli deyil. Sizin bələdiyyənizdə torpaq sahələrinin həm icarəyə verilməsindən başqa, ümumiyyətlə heç bələdiyyənizin iclaslarında müzakirə olunarkən bir təkliflər olubdurmu ki, bələdiyyənin özü tərəfindən xidmət sahələrinin yaradılması bu mümkün olardırmı? Bu günlərim, vallahi, yəni bələdiyyələrimizin keçirdiyi iclaslarda, müzakirələrdə bu günlərim biz həmən təklifləri qoyuruq. Ürəyimizdən, məsəl üçün, keçir ki, müəyyən torpaqlarımızın müəyyən yararsız olsa da o torpaqların hərəkətə gətirilməsində dövlət xəttinin köməkliyinlə. Yararsız deyibdir, nəyə nəzərdir? Şoranlaşma var. Şoranlaşma var. O torpaqların, məsələn, yuyulub hərəkətə gətirilməsi, məsələn, lazım olan təşkilatlara müraciət edək. Dövlətin müəyyən bizə yardımcı, məsələn, dadları olsa, maliyyə sahədə köməyi olsa, biz həmən təsərrüfatlarda müəyyən işlər, parniklərin qurulmasıdır, tərəvəzin bağın salınmasıdır. Yəni, biz bələdiyyədə beləncə şeyləri müzakirə edirik. Ancaq bələdiyyənin gücü ixtiyarında olmadığına görə maliyyə cəhətdən. Yəni, onu hərəkətə gətirə bilmirik ki, o şeyləri biz qurub yaratsaq, əhalimizin müəyyən məşğuliyyətin, məşğulluğunla, əmək haqqı verilməyənlə, yəni kəndimizdə bir neçə əhalinin, məsələn, iş məşğuliyyətinin də orada yaradılmasını təmin eləmək olar. Yəni, özümüz də orada həmən işləri qurub, gələcək üçün bələdiyyənin büdcəsinə müəyyən bir xeyir gətirib büdcəmizdə bir şey yarada bilərik. Aydındır. Mən bir sual verim. Hər bir yerin özünün xüsusi olaraq spesifik bir
xüsusiyyətləri var. Spesifik xüsusiyyətlər dedikdə nəyə nəzərdə tutulur? Sizin ərazi, yəni bildiyimiz kimi Mingəçevir şəhərinə yaxın olan bir ərazidir. Yəni şəhərə yaxındır, nəinki rayon mərkəzinə. Və ərazinin spesifik xüsusiyyəti dedikdə hansı xidmət sahələrinə, yəni şəhərə yaxın olduğuna görə, ümumiyyətlə hansı sizdə ideyalar ola bilər ki, məsələn, nəyi eləmək olar? Siz bilirsiniz ki, artıq bu ildən etibarən subsidiyadan başqa subvensiyalar da artıq verilir bələdiyələrə. Düzdür, bu hər bələdiyəyə verilmir, yalnız layihə təqdim edən bələdiyələrə verilir. Məsələn, Mingəçevir bələdiyəsi subvensiyadan yararlandı. Yəni, yararlana bildi o mənada ki, bunlar layihə təklifi verdilər və hər hansı bir təklifi irəli sürməklə mərkəzi büdcədən müəyyən vəsait ala bildilər. Yəni, əslində bu qanuna uyğundur da. Məni bayaqları sadaladığım qanunvericilik aktları da buna yol verir. O cümlədən yerli idarə etmə haqqında Azərbaycanın da qoşulduğu Avropa xartiyası da müvafiq müddəasında var ki, bələdiyələr dövlət işlərinin bir hissəsini həyata keçirmək üçün mərkəzi büdcədən maliyyə almaq hüququna malikdirlər. Və bu baxımdan da, məsələn, elə sizin bələdiyədə, tutaq ki, hər hansı bir təklifi layihələşdirib vermək olar ki, Havarlı kəndində və yaxud da tutaq ki, sizin ikinci bir kəndinizdə, Əkşəm kəndində hansı sahə gəlir, gətirə biləcək, hansı daha yaxşı bir sahəni təklif eləmək olar ki, bunu qura bilərsiniz, lap maliyyə olsa belə, maliyyədən əvvəlcə ideya olmalıdır. Siz bunu necə quracağınızı əvvəlcə layihələşdirməlisiniz. Bu, əziz tamaşaçılar, bütün bələdiyələrə aiddir. Bütün bələdiyələrə şamil olunur ki, hər hansı bir ərazinin spesifik xüsusiyyətinə uyğun ən rentabelli bir sahəyə, tutaq ki, xidmət sahəsi yaradıb, bələdiyə yerli büdcəyə maliyyə vəsaiti gətirə bilər. Sadəcə bunu layihələşdirmək, yəni bunu əsaslandırıb irəli sürmək lazımdır ki, buna inam yarandıqda istər donordan, istər hökumətdən, mərkəzi büdcədən siz maliyyə cəlb eləmə iqtidarına malik olasınız. İndi varmı elə bir... Vallahi elə bir layihəmiz, elə bir məsələn layihə hazırlayıb vermək, yəni bələdiyəmizin müzakirəsində onu məsələn qoymuşuq otaqlar, bizim bu günlərim. Yəni, o fikrimiz, məqsədimiz odur ki, bələdiyə büdcəsinə gəlir gətirməkdən ötəri təsərrüfat, bələdiyənin təsərrüfatını yaratmaq istəyirik. Bitkiçiliyə, məsələn, tərəvəz məhsullarının yetişdirilməsi üçün parniklər, yəni, o bizə əlverişli olan bir dərdir. Ondan gəlir götürmək də, yəni, bizə bu günlərim o əlverişlidir, ona yəni, imkanımız çatar. Orada, məsələn, onu o dediyiniz donor tərəfindən, devlət tərəfindən bizə, məsələn, maliyyə köməkliyi olsa, məsələn, o parniklərin qurulmasında da olunsa, biz o işlə bağlı layihələrimizi də hazırlayıb verərik, ərazimizi də ayırarıq. Yəni, orada o işi hərəkətə gətirməyə də bu günlərim, məsələn, biz maraqlıyıq. Cəmaatdan eləyən var mı bunu? Vallahi əhalidən. Cəmaatdan, məsələn, kənddə elə o işlə məşğul olan adamlarımız var. Var elə. Mənim intihası kiçik, məsələn, ailə təsərrüfatı kimi həyətlərində qurub istifadə edirlər. Effektiv deyil? Verir, yəni o, o ailə özünün təminatını gəlir götürə bilir mi? İlli yurdasını gəlirini lazımında götürür. Yəni, orada qoyduğu xərci də çıxardır, yəni illik tələbatına nə qədər tələbatı varsa onu da ödəyir. Yəni orada o sahədə maraqlı olan adamlar da var. Yəni biz özümüz də o sahəyə eləncək insanlardan, məsələn, cəlb edə bilərik. O işimizi qurub, orada o fəaliyyətimizi edir. Həm əhalimizin, məsələn, dolanışığı, müəyyən əhalimizin dolanışığına görə, həm də bələdiyəmizin büdcəsinin yaranmasına görə orada gəlir götürməyə, yəni biz o haqda da fikirləşmişik ki, yəni onu eləsək, bizim büdcəmizə gəlir gətirə bilərik. Mümkündür. Mümkündür, bəli.
Çox yaxşı. Əslində bir sıra bələdiyyələr var ki, əslində Azərbaycanda bir sıra bələdiyyələrin çoxunda əksəriyyətində, nəinki kənd bələdiyyələri, hətta şəhər bələdiyyələrinin özlərində belə ümumiyyətlə xidmət strukturunun yaradılması barədə heç bir təşəbbüs mü deyək olmayıbdır. Yəni mən şəxsən mən rast gəlməmişəm. Yəni bilirsiniz ki, hətta şəhər bələdiyyələrinin özündə belə hələ indi-indi başlayırlar. Mən dediyim kimi Mingəçevir bələdiyyəsi subsidiya alıbdı və həmin subsidiya ilə yeni bazar, şəhər bazarı təşkil eləyəcəkdi. Amma söhbət ondan gedir ki, bələdiyyə kiçik xidmət sahələrinin özünü həyata keçirmək üçün müəyyən texnikaya ehtiyac var. İndi sual olaraq belə bir məsələ ortaya çıxır. Şəhər bələdiyyələrinin özlərində bu dəqiqə müvafiq texnika yoxdur. Kənd bələdiyyələrində fərdi qaydada olan maşın və texnikadan, traktorlardan bələdiyyə necə istifadə edə bilir? İstifadə edə bilirmi? Valla çox, necə deyirim, o nəzərə çarpmayacaq dərəcədədir. Kəndimizdə məsəl üçün o ərazimizdə... Kolxoz dövründən qalma texnikadır. Məsələn, köhnə texnikalardır. Onlardan ümumiyyətlə bələdiyyəyə verilibmi? Yox, yox, bələdiyyədə bu günlərim heç bir texnikamız yoxdur. Biz o barədə, texnika barədə çox belə əziyyətlər çəkirik. Ya kombayn olsun, ya Belarus texnikası olsun, yəni ekskvator olsun, yəni bu sahələrdə bizə lazım olan acizə, məsəl üçün, yer şumlamaq üçün bələdiyyənin özünün, məsəl üçün, bu texnikaları olsa, bəli, eləncə bizim özümüzün işinə də müəyyən dərəcədə, məsəl üçün, təkan verər. Biz özümüz də ondan lazımınca bəhrələnib işlərimizi görək. Amma bu günlərin bizim elə ən arqılı yerimiz odur ki, biz ondan əldə edə bilmirik, gücümüz daxilində deyilir. Yəni, biz kəndin də o köhnə texnikalardır, Sovet hökumətindən qalmış bir neçə adamlardadır. O da, məsəl üçün, əhalinin müəyyən bir hissəsini təmin edə bilmirlər. Əkin, biçin. Bəli, əkindir, şumdur. Məsələn, səpindir, biçindir, məsələn, daşınmadır. Yəni, belə texnikalar çox azdır. Ona görə də ondan bəhrələnə bilmirik. Amma bu günlərin bələdiyyənin müəyyən bir texnikaları olsa, həm əhalimizin işini görə bilərik, həm də özümüz ondan bəhrələnərik. Büdcəyə gəlir gətirmək mümkün olar. Bəli, büdcəyə gəlir gətirərik. Məsələn, onun da alınması üçün, yəni, bugün bizim... Elə bir vəsait yoxdur. Bəli, o vəsaitimiz də yoxdur. İndi onun nə cür yollarla, nə cür dadlarla alıb müəyyən bir hissəsini devlətimiz ödəmək. Nəcürünü mən deyim sizə də. Demək, nəcürü bundan ibarətdir ki, kəndinizdə olan, yəni ziyalı potensialı, kifayət qədər savadı, ağlı olan, hökmdə kənddə olsun, hətta kənardan da cəlb eləmək olar. Layihə ilə müraciət etmək lazımdır. Mən dedim axı, subvensiya var. Həm mərkəzi büdcəyə də müraciət etmək olar. Ondan başqa da donor təşkilatı, yəni beynəlxalq təşkilatlar və indi də artıq getdikcə bu sahədə tədricən təkmilləşmə gedir və bu təkmilləşmə nəticəsində Azərbaycan Respublikasında fəaliyyət göstərən istər səfirliklər, istər beynəlxalq təşkilatlar, Avropa İttifaqıdır, BMT-nin ayrı-ayrı qurumlarıdır və bunlar vasitəsilə siz layihələndirib, yəni problemi layihələndirib, siz bundan bəhrələnə bilərsiniz. Mən digər bir sualı sizdə demək, mövcud olan əhalinin xidmətində olan təhsil və səhiyyənin vəziyyəti ilə bağlı soruşmaq istərdim. Nə yerdədir sizdə vəziyyət, bu kənddə günlərin, hal-hazırda vəziyyət? Yəni, bu günlərin təhsilimizdə təhsil ocağımızın əsaslı təmirə ehtiyacı var. Havarlı kənd orta bəli, məktəbi. Havarlı kənd orta məktəbinin o təhsil ocağının əsaslı təmirə ehtiyacı var. Yəni, bu günlərim o təmir olunmalıdır. 68-ci ildən tikilmiş binadır. Yəni, o bu gündə təmir olub əhalimizə təhvil verirsə, yəni, orada gələcəyimizin ali məktəblərə yol açmasına
o gələcəyimizin inkişafına çox böyük təsir eləyir. Yaxşı kadrların kəndi üçün yaxşı kadrların, məsələn, yaxşı gənclərimizin, məsələn, yüksək ali təhsil ocaqlarında təhsil almalarına şərait yaradır. Ondan əlavə də bizim, məsələn, səhiyyə sahəmizdə problemimiz bu günlərin mövcuddur. Da ondan artıq mövcuddur ki, bu günlərin xəstəxanamız köhnədən Sovetlər ölkəsinin vaxtından xəstəxanamız olubdur, 70-25 çarpaylıq. Bu günlərin o da yararsız bir vəziyyətdədir. Onun da yəni təmir olunması ya başqa sahədə bir səhiyyə məntəqəsi kimi yaradılıb bizə, əhaliyə, xidmətinə, verilməsinə ehtiyacımız var. Bax, dedik ki, sizin kəndin əhalisinin Mingəçevir şəhərinə çıxışı daha yaxındır. Bəli. Lakin bilirsiniz də, tibbi sığorta tətbiq olunubdur və hər bir vətəndaş tibbi sığorta sisteminə, qaydalarına uyğun olaraq qeydiyyatda olduğu ərazinin, yəni onun əmək haqqı, maaş və yaxud da pensiya kartından tibbi sığortaya keçirilən məbləğə müvafiq olaraq əraziyə görə müraciət etmə hüququ var. Və ona görə də Mingəçevirə yaxın olmasına baxmayaraq, əhali 30, haradasa 25-30 kilometr yolu, 35 kilometrə qədər yolu Yevlağa gəlməyə məcbur olur. O da məsələn, elə təcili bir an olur ki, onu o xəstəmizə ora çatdıra bilmirik. Mingəçevirə də gedir, orada məsələn, təzdən biz ora ödəniş, ödəniş eləməliyik ki, onlar bizi qəbul eləsinlər. Müəyyən problemlər yaranır. Problemlər yaranır. Orada bax, beləncə hallarımız var. Amma məsələn, özümüzün məsələn, ərazimizdə müəyyən məntəqəmiz yaransa, ya həmən xəstəxanamız təmir olunub, əhalinin istifadəsinə verilsə, daha gözəl olar. Ən azından həkim tibb məntəqəsi kimi, bəli, inşallah, bəli. Yəni bu planda var ümumiyyətlə. Allahın köməkliyi ilə, bəli, o nəzərdə tutulub. Və kadr necə? Yəni kəndinizdə var mı tibb kadrları? İndi tibb kadrları... Əvvəldən ki, də əvvəldən var idi də, elə deyil? Bəli, var idi. Həkimlərimiz də var idi. Ondan sonra mesistrlər, tibb kadrları. Hal-hazırda mən eşitdiyimə görə onlar Xaldan qəsəbəsində fəaliyyət göstərirlər. Amma burada hazır olandan sonra inşallah qayıdırlar. Bəli, burada fəaliyyət göstərəcəklər. Orada məsələn rayonda oradan həkimimizi də məsələn təyin edəcəklər. Məsələn orada bizim əvvəlcədən diş həkimimiz də olub, terapevtimiz də olub, necə deyim, uşaq həkimi də olub. Ginekologumuz da olub. Yəni, dediyim odur ki, bu həkimlərimizin hamısı orada fəaliyyət göstəribdir. Əhali də ondan bəhrələnibdir. Məsələn, ətraf kəndlərimiz orada xaldandan üzü bəri, məsələn, bizim xəstəxanada müalicə olunublar həkimlərimiz. Yəni, o devirdə Sovetlər ölkəsinin vaxtında. İndi də bu günlərim bizə o çox hava su kimi ehtiyacdır. Ki, məsələn, əhalimiz o barədə əziyyət çəkməsin. Xəstələrimiz elə olur ki, gecə, məsələn, 1-də, 2-də, məsələn, Yevlağa gəlməli olur. Gəlməli olur, o da çatdıra bilir. Həm vaxt itkisidir. Həm vaxt itkisidir, həm də çatdıra bilmirik. Elə xəstələr olur ki, valla, yenə deyim, heç çatmır, dünyasını da dəyişir. Əlimiz bir yerə çatdıra bilmir. Amma özümüzdə olsa, məsələn, həkimimiz da orada olar. Düz. Tibb bacımız da orada olar, məsələn, bir yardımçı xəstəxanamız olsa çox gözəl olar. Təşəkkür edirik fikirlərinizə görə. Təbii ki, mən də qatırıram. Yəni, bu işlər tədricən həyata keçirildikcə, yəni vaxtı ilə olan boşluqlar və əhalinin və mən bir də həmin fikirlə razıyam ki, bələdiyyələr təkcə elə yerli büdcə və o cümlədən əhalidən torpaq vericisi yığmaqla məşğul olmalı deyil. Bəli, bəli. Əhalinin bütün problemləri ilə məşğul olmalıdır. Sosial, təhsil, səhiyyə, bütün problemləri ilə. Səhiyyədir, ekologiyadır. Yəni, bunlarla bağlı, məsələn, əlbət ki, bir bələdiyyə qurumu yaranıb, elə bil ki, o elin obanın, necə deyim, bir ümid yeri. Ümid yeri kimi, ora müraciət olunan bir... Elə bil ki, orada bir
valideyn kimi orada məsəl üçün o vətəndaşları qəbul edib onların məsələn müəyyən problemini dinləməlidir. Onların imkanı daxilində onlara məsəl üçün köməkli göstərilməlidir. Bunlar olsa çox gözəl olar. Yəni bu gün elə bir dövrdə yaşayırıq ki, bunlara yəni məcburiyyət qarşısında yox, yəni bunların əhalinin yaxşı yaşaması üçün bu təminatlar yaranmalıdır. İndi bələdiyyənin üstünə düşən işləri bələdiyyə lazımınca əhalinin sosial problemlərinə təkan verilməlidir, köməklik göstərilməlidir. Yəni onun özünün imkanları sahəsində. Yəni bizə də maliyyə cəhətdən dəstək olunsa, yəni biz də əhalinin xidmətində, qulluğunda durmağa hər an borcluyuq. Təşəkkür edirik, çox sağ olun. Əziz tamaşaçılar, bizdən ayrılmayın. Çox qısa fasilədən sonra yenə müzakirəmizi davam etdirəcəyik. Qısa fasilədən sonra Azərbaycan Respublikasında bələdiyyələrin fəaliyyətini tənzimləyən normativ hüquqi aktlar və yerli bələdiyyələrin fəaliyyəti ilə bağlı müzakirəmizi davam elətdiririk. Xatırladım ki, bugünkü verilişimizin qonağı Yevlax rayonunun Havarlı bələdiyyəsinin sədr mavini Avtandil Hüseynovdu. Avtandil müəllim, müzakirəmizi davam elətdiririk qısa fasilədən sonra. Kənd Havarlı kəndində əhalinin məşğuliyyəti ilə bağlı bir sıra məsələləri bildirdiniz. Mənim həm tamaşaçılar üçün, həm mənim üçün də maraqlıdır. Əhalinin hal-hazırda həm təsərrüfat, həm də içməli su ilə vəziyyəti necədir? Bu sualı sizə vermək istəyərdik. Əhalimizin bugünkü suvarma suyu ilə bağlı yəni problemlərimiz hardasa 80% həll olunubdur. Allahın köməkli ilə yəni onlardan... Haradan götürürsünüz? Şirvan kanaldan götürürüz. Suvarma suyudur, təsərrüfatların suvarılması. Və təsərrüfatlardan maraqlıdır ki, əsasən əhalinin yəni məşğuliyyəti bələdiyyəyə də maraqlıdır. Əhali nə qədər illik gəliri, büdcə gəliri götürsə, o daha asanlıqla vergilərini verə bilər. Toplanmasında bizə o dərəcədə köməklik. İndi nə ilə məşğul olur? Ən əsasən pul gətirilən sahələr. Pul gətirilən sahələr kənd əhalisi əsas maldarlıqlandır. Bir də təsərrüfatdır ki, taxıldır, yoncadır. Ondan sonra tərəvəz bitkiləri əkirlər. Bu günlərin məsələn günə baxanda son vaxtlar əraziyə salıblar, əkirlər, istifadə edirlər. Yəni tədricən ərazidə su problemi qaydasına düşəndən sonra, yəni əhalinin məşğuliyyəti, o torpağa bağlılığı daha da birə beş artır da. Ona görə də bayaqdan kənd ərazisində məsələn 30% əhali o torpağa əkirdi. İndi orada su problemi həll olduqca məsələn 55-60% qalxdı. Məhsuldarlıq. Bəli. Yəni artıq insanlar məsələn orada görür ki, qonşusu bu su gəlir, burdan istifadə edir, oradan bəhrələnir. Onun xeyrinə o qonşusu görəndə səhəri günü o da deyir ki, texnika ilə əkilən ərazidir. Mən də əkim, gələn məsələn, 1-2 ton taxılımı götürüm, ya bir yoncamı götürüm. Yəni bu illik mənim malımın, məsələn, təsərrüfatımın urcasıdır. O da əkir. O birisi ilə də o birisi qonşusu ona baxır əkir. Yəni bu günlərin tədricən o elənc şeylər, o suvarma ilə bağlı olan problemlər ortadan qalxıb. Şükür, yaxşıdır indi vəziyyət. Əhali məsələn ki, o dönüşü edib. Təsərrüfata, əkinçiliyə, yəni becərməyə qarşı onlarda meyil yaranıbdır. Onunla da bağlı, yəni əhalinin məsələn ki, vergilərlə bağlı onlardan tələb olmanda, onlar artıq gedirsən, bayaqda məsəl üçün 5 dəfə gedirdin həyətinə, deyirdin ki, ördə vergini. İndi özü, yəni poçt sistemidir deyə bilir ki, bildirişini veriblər, ilin orta əvvəlindən sonunda məsəl üçün bunu ödəməlidir.
Yəni elə olur ki, o gəlirini götürəndən sonra da ona deməyə də ehtiyac yoxdur. Çox maraqlıdır. Sizdə konkret olaraq nə qədər vergi ödəyiciniz var? Hardasa iki kənddə, yəni bizim elə bil ki 500-250-də o. 750-yə qədər məsələn 750 vergi ödəyicisinin neçəsi intizamlıdır da, belə deyək. Hə? Neçəsi, yəni neçə faizi təqribən tutaq ki, o vallahi o intizamlı olmağınla baxır. Bu maddi maliyyə elə bir şeydir ki, yəni onun o qədər sahələrə yönəldirlər ki, ona da məsələn müəyyən bir hissə ayıra bilmirlər. Lazım gəlir. Mən onun səbəbini deyim də. Əslində intizamsız vergi ödəyicisi də var, intizamlı da var. İntizamsız necədir? Yəni lüzumsuz yerlərə pul xərcləyir. Məsuliyyətsizdir. Məsuliyyətsizdir. Amma məsələn bəlkə də inamdan irəli gəlir o. Ümumiyyətlə əhalidə bələdiyyəyə inam o vaxt yaranır ki, bələdiyyə şəffaf işləsin. Yəni vətəndaş artıq dərk eləyir ki, mən verdiyim pulun mənim ailəmə, mənim cəmaatıma xeyri olacaqdır. Əgər bələdiyyə yığılan həmin vergilərdən əhalinin müəyyən problemlərini və o əhalinin özünün iştirakı ilə həyata keçirirsə, əhalinin bələdiyyəyə inamı olur. Düzdürmü? Yox, əgər tutaq ki, əhali görür ki, burada şəffaflıq yoxdur, hesabatlıq yoxdur, onda inam yaranmır. Yəni, bu baxımdan deyirəm ki, əslində bələdiyyə yerli büdcəni ona görə yığır ki, o ilk növbədə özünə maaş vermək üçün yığmır. İlk növbədə yerli problemləri həll eləmək üçün yığır. Və bunu əhaliyə çatdırmaq lazımdır ki, bundan ötürür. Bu günlərim, yəni, mən işlədiyim müddətdən 15 ildir. Vətəndaşlarla işləmişik, bu gün də işləyirik. Yəni, dediyim odur ki, heç olmasa o vətəndaşların 70% ehtimadını qazanmışıq. Bəyəkdən biz vergilərin 40%-ını yığa bilərdik. Bu günlərim 60-65% vergi yığa. Yaxşıdır, yaxşıdır. Yəni, dediyim odur ki, o da bizim vətəndaşlarla əlaqəli işləməyimizin, yəni gücümüz çatan sahədə yardımlarımızın, ondan sonra müəyyən kənddə problemlərimizin, məsələn, nə problemlər? Kəndimizin yol küçələrinin, məsələn, kənd daxili yolların, məsələn, təmir olunmasıdır. Məsələn, elə imkansız ailələrimiz var ki, məsələn, onlara müəyyən bir işlərində yardımcı olmağımızdır. Ondan sonra necə deyim, müəyyən problemlərimiz var ki, bax, su çəkilişindən bağlı, su qurğularının... Hə, sudan, içməli sudan demədiniz. Siz təsərrüfat suyundan danışdınız, amma bu günlərim içməli su məsələsi də belədir ki, əvvəlcədən 2006-cı ildə bizə icma xətti ilə əhalinin tövbəsində bir yerdə, əməyində bir yerdə bizə icma xətti ilə su çəkdilər. Donor hansı təşkilatı idi? Yaponiya. Yaponiya səfirliyi. Bəli, Yaponiya səfirliyindən. Onu da çəkdilər, ancaq küçələrdə elə bir bulaqlar qoyulmaq şərti ilə. Nəsə, cəmaat ondan bəhrələnirdi, istifadə edirdi, yaxşı idi. Sonradan elə bil ki, bizim kəndimizə də dövlətimizin içməli suyundan bağlı kəndlərdə, məsələn, o su xəttinin çəkilməsindən bağlı bizə həmən xəttinə bizə təzədən əlavə xətt çəkdilər. Əgər xətt var idisə, əlavə xəttə nə ehtiyac var idi onun üçün? Yəni onda Mingəçevirlə bir yerdə layihə var idi. O layihənin tərkib hissəsi kimi? O layihənin tərkib hissəsi kimi bizə onu saldılar, çəkdilər. Paralel. Bunu da, bəli, smaq kartına elədilər. Azərsu. Bəli, Azərsu əhaliyə smaq kartına çəkiliş elədi, verdi. Verdi bu son ildə də, son ildə iki dənə xəttin, yəni Azərsunun nazirliyin göstərişinə iki dənə xəttin olması barədə dad elədilər.
orada müzakirələr getdi. Hə, təbii ki, biri pullu olanda, biri pulsuz olanda bunlar narazılıq. Yəni orada da onu da irad tutdular ki, əhali o pulsuz sudan istifadə edir, smakartdan istifadə eləmir. Gəldilər onu kəsdilər. Hə, ödəniş eləmirlər. Nəsə o bizə çəkilən o icma xətti ilə suyu çəkdilər. Amma kəsdilər. Bəli, onun amma bizə elə bir ki 35 il müddətinə dövlətimizə pul ödənişi edirdi. Dövlətimiz o kredit bəli, onun ki hələ onun vaxtında bitməyibdi. Hardasa bir 25 ilə qədər bəlkə də müddəti var onun. O su hardan gəlir? Mənbəyi üzrə. Mənbəyi də Mingəçevir su anbarından götürülürdü. Dənizdən. Hə, dənizdən götürülürdü. Oradan yəni onu İraq tutdular ki, sizə bunu vermişik, bu xəttdən də istifadə edəcəksiniz, biz onu seçirdik. O da dövlətin xətti ilə gəlmə şey qurulub, bu da. İndi hal-hazırda əhali... Hal-hazırda əhali o icma çəkilən sudan istifadə eləyə bilir. İstifadə eləyə bilir, onu kəsildi. Bu gündə elə bir ki, o smart kartlarla, bəli, smart kartla... Nə qədər pul ödənir sizdə orada? Orada məsəl üçün smart kartdır. Kimin nə qədər istifadə edirsə, pulunu ödəyir, gedib suyunu istifadə edir. Aha, kub metri neçədəndir? Kub metri bu dəqiqə 30 qəpikdir. Əvvəlcə 25 qəpikdir, indi 30 qəpikdir dərsən. Onunla indi kimə nə qədər sərf edir? Məsəl üçün, eləsi var 50 kub da istifadə edir bir ayda, eləsi var 15 kub da istifadə edir. Pulu məsəl üçün 20 manatlıq da ödəyir, eləsi var 100 manat ödəyir, bir il istifadə edir. Aydındır. O karta yüklənmə puldan asılı. Bəli, kartına yükləyirsən, gedib istifadə edirsən. Bəs ictimai müəssisələr necə? Tutaq ki, təhsil və yaxud da digər sahələrdə olan orada da sudan istifadə onlarda, necədir? Onlarda texniki şotiklər qoyublar. Texniki şotiklər qoyublar, o məktəbin rəhbərliyi tərəfindən ödənilir. Təhsil nazirliyi. Səhiyyə deyib, məsələn ki, bunlar mərkəzi büdcədən ödənir. Hə, ya onlar məsələn o sahədə ödəyirlər onu. Amma fərdi qaydada vətəndaşlar fərdi belə qaydada, kart... bəli, smart kartla o pulunu ödəyir, suyunu istifadə edir. Yenə bu gün yəni içməli suyumuzla bağlı problemimiz qaydasındadır. İçməli su yəni o kəsdirmiş. Əsas problem nədir? Bizim əsas problemimiz bu günlərim bu günlərim əsas problemimiz odur ki, bir dənə bax bu səhiyyəmizin məntəqəsinin İnşallah düzələr. Onun bu dəqiqə tikilməsi əsas vacibdir. Bir də uşaq bağçasının yoxdur sizdə? Bizdə uşaq bağçası yoxdur. Əhalimiz də ondan əziyyət çəkir. Mingəçevirə məsəl uşaqlarını, körpə uşaqlarını aparıb qoyurlar, amma kəndimizdə olsa daha bunun gözəl. Üçün şərait varmı? Bina varmı? Bəli, yer var. Bina varsa bələdiyyə niyə təşkilləmir özü? Yo, bələdiyyənin binası, hüquqi səlahiyyəti var axı. Yox, bina yoxdur. Bina yoxdur. Bina yoxdur, iş yerindən olmuyor. Ha, tikilməlidir onda. Bəli, ona, bəli, tikilməlidir. İndi biz də bu səhiyyənin, məsələn, məntəqənin əsas bu banisə məsələsinin, yəni əsas onu götürmüşük. Hə. Bunlar, məsələn, etaplı şəkildə olan bir şeylər, ardıcıl olaraq görülməli bir şeylərdir ki, məsələn. Rəhbərliyimiz qarşısında da bu sahədə məlumat vermişik. Bir də yolumuzun, kənd yolumuzun asfaltlanması hər iki kənddə. Yəni asfalt yolu deyil. Xeyr, çınqıl yollardır. Məsələn, düzdür, ildə, iki ildən bir, məsələn, o çınqılla töhtürürük, kredidə verdirik, düzəldirik. Amma o tez-tez sıradan çıxır, hər yağışdan sonra. Bəli. Amma bir dəfə, məsələn, asfalt örtüyü olsa, Ha, bir müddət uzun müddət gedər. Uzun müddətli gedər, bir 30 il. Sovet vaxtı olubdur mu orada? Bəli, sovetlər vaxtı çəkilibdir. Asfaltımız olub. Ha, sonra dağılıb. Bəli, ondan sonra haradasa 80-ci illərdə salınmış asfalt idi. Neçə ildir? Bəs əhalinin sağlamlığı ilə yanaşı, o cümlədən ekoloji təmizlik, o ətraf mühit, zibil, tullantıların idarə olunması nə vəziyyətdədir sizdə? Ağrılı yerimizə toxundunuz, Rasim müəllim. Bəli, kəndimizdə ekologiya ilə bağlı, o təmizliyi ilə bağlı biz bu günlərim o sahədə çox cəhd göstəririk, onu lazımı qaydaya salmaq olmaz. Qoymaq olmaz. Çünki bizə, məsəl üçün, yəni bələdiyyədə müzakirə olunub,
bizə məsələn onu yaratmaqdan ötəri, təşkil eləməkdən ötəri zibil. Zibil kutuları əsas lazımdır. Əhaliyə məsələn cəlb eləmək. Hal-hazırda indi hara tökürdü zibili əhali? Çünki məsələn kəndin kənarlarında elə yerlər var ki, məsələn əhali ora vərdiş edib aparıb zibil tökürlər. Kör təbii şəkildə. Kör təbii, bəli. Tökürlər, onu da biz məsələn üçün 2 aydan bir, 3 aydan bir məsələn üçün ekskavator gətirir, sıyırtdırırıq, bastırırıq üstünü təzdən bir də, yəni bu qaydada hamısı ekologiya, məsələn insanın sağlamlığına məsələn zərər vuran sahələrdir ki, orada da uşaq da, böyük də, məsələn kənd yeridir, toz olur, məsələn orada xəstəliklər yayıla bilər. Külək yayılır, o məsələn zibilləri yayır hər yana, ona görə də onun öhdəsindən bu günlərin gələ bilmirik. Amma eləncə biz təşkilatlarla, məsəl üçün, köməkli olunca, biz yəni o spilların kətlərdə zibil kutuları müəyyən dərəcədə qoyarıq. Məsələn, kəndimizin məsələn 5 yerinə, 3 yerinə əhalimizdən mariflənər. Heç müraciət eləmişsinizmi bununla bağlı? Hansısa bir instansiyaya, tutaq ki, regional bölmə var da, ekologiya 8 saylı Təbii Sərvətlər Nazirliyinin 8 saylı ərazi idarəsi var. Vallahi eləməmişik, yəni o dərəcədə... Rəsmi şəkildə eləmək lazım. Ciddi şəkildə, rəsmi şəkildə eləməmişik. Yəni bu günlərim, bax bu şeylərə görə çox çətinliklə çəkilir. Biz sizə təşəkkür edirik. Çox sağ olun. Çox sağ olun ki, bu bizə ayrılan vaxt çərçivəsində bələdiyyəniz və o cümlədən kəndin əhalisi barədə kifayət qədər məlumat verdiniz. Ümid varıq ki, bu məlumatlar ümumilikdə Azərbaycanda yerli özündarə sisteminin təkmilləşdirilməsində müəyyən rol oynayacaq. Çox sağ olun. Minnətdarlığımızı bildiririk. Avtandil müəllim, təşəkkür edirik. Əziz tamaşaçılar, bununla da bizə ayrılan vaxt sona çatır. Sağ olun, sağlıqla qalın. Gələn görüşlərə dək. Sağ olun.